Üç meseleyle bağlı diyeceğim ben. Siz dediğiniz o üç tane çok vacip mesele de olundu. Bir, talismen. Bu meseleden ben sizden tamamıyla razıyam. Ve bu meseleden ben hürmetli Elirza Erdəbili kardeşimizin buradan da salamlayıram. Onun mövqeyini destekleyirəm. Eğer aziz vətəndaşlar hatırlayırsınızsa, Elirza Bey bir defa bizim efirde güzel bir söz işlətdi. Dedi ki, Rusiyanın yerinde oturtmak bizim vəzifəmiz deyil. Azərbaycan dövləti, Azərbaycan xalqı bunu bilməlidir. Rusiyanın yerində oturtmaq vəzifəsi Azərbaycan işi deyil. Və bizə bu vəzifəni heç kəs tapşırmayıb. Hələ o vaxtı gözəl bir söz dedi Ərzəbə. Dedi ki, onu yerində oturtmalı qüvvələr var və onlar onu özləyəcəklər. Bir tələsib siz deyən şey dedi o vaxt. Dedi, bir tələsib özümüz adı olmayan işe girib özümüzü yandıraraq. Doğal bir özgüven çıkarım, ben bu mesele razıyam. İkincisi, 44 günlük müharibədə İlham Əliyevin rolu. Açıq deyim ben size, ben özüm de vaxtıyla bu rolu yüksek kıymetlendirirdim. Ama sonraki hadiseler gösterdi ki, burada çok ciddi bir oyun var. Ve İlham Əliyev o oyunun iştirakçısıdır. Mənə elə gəlir ki, 44 günlük müharibənin bu formada aparılması, getirilməsində məqsəd sadəcə olaraq Azərbaycan xalqının haqqını bərpa eləmək olmuyor. Baxmayaraq ki, o torpaqlar min ildə keçsə, Ermənistan onu heç bir vaxt rəsmiləşdirə bilməyəcəkdi. Gec və ya tez o bizə qayıdacaqdı. Necə ki, biz 92-ci ildə onun 52%-ni qaytarmışdıq. İlham Əliyevin dədəsi imkan vermədi. Burada oyun nədir mənim gördüyüm? Səhv edə bilərəm. 44-cü müharibənin bu qaydada aparılması. Mən şəxsən İnanmıram ki, Türkiye bunu əvvəldən bilib, ha, Türkiye bu oyunda yoxdur, deyəcəyim oyunda. Rusiyanın məqsədi bizim haqqımızın bir hissəsini özümüzə qaytarmaqla İlham Əliyevin nüfuzunu elə bir səviyyəyə qaldırmaq olubdur ki, növbəti adımı atanda İlhamla bir yerdə Putin, Azərbaycan xalqı söz deyə bilməsin. Yəni İlham Əliyevin iradəsi elən çıxa bilməsin. Ki, bu qəhrəmandır, bu torpaq alıbdır, bu belə patişahdır bu, deyilsə deməniz ağırlı bir şey bilir. O da nə adımdır? Azərbaycanın yenidən o ittifaqı aparılması. Bunu mən 94-cü ildən yazıram, deyirəm ki, Heydər Əliyev nostaljistlərlə danışır, bunların niyyəti dədəbala, SSR-i bərpa eləməkdir, bu KGB-nin oyunudur. Biz bir anda mən özüm də ilmənə gəldi ki, müharibə baxdı, deyəsən, yox, İlham Əliyev dəyişir, artıq Türkiyə ilə biz qardaş olacaq, strateji nə biləmə, məkdaşlıq, bazı azadlar sözdən uzağa getmədi və getməyəcəkdi. Mənim gördüyüm odur. Deməli, 44 günlük müharibəni əsas vətənlər, deyim, səhv edə bilərəm mən. Həqiqət Allah bilir, mənim öz versiyamdır. İlham Əliyevin hörmət nüfuzunu elə qaldırmaq idi ki, o müharibədə. Növbəti adımı bu, həmin bu ittifaq müqaviləsi, 22 fevral. Yəni, sabah o TDD-ri ilə mən özüm bilərəm nəyi nə vaxt. O adımlar atmaq üçün, Azərbaycanı aparıb Rusun quyruğuna bağlamaq üçün doğrudan da elə böyle bir nüfuz sahibi olmalısan ki, Azərbaycanda sənin millət özünün bir xilaskarıdır kimi görsün, fikirləşsin ki, o bunu eləyibsə deməli, burada nəsə bir cizli ağıllı bir niyyəti var, amma əsəm vətənlər, ittifaq müqaviləsində bizə heç bir xeyir yoxdur. Ukraynaya hücumuna 2 gün qalmış. Bunu Putin hazırlayır, gətirir, aparır, qol çətir sənədə, bunu əvvəlcədən İlham Əliyev bilirdi. İlham Əliyev oraya getməyə də bilərdi, qol çəkməyə də bilərdi. İlham Əliyev, hətta bir şey deyim mən sizə, o niyyət olmasa belə, halbuki niyyət var, sənədləşdirilib artıq. Azərbaycanda bu günləri total rüşvətxoru və korrupsiya, dövlət əmlakının, sərvətlərimizin belə nəzarəsiz talanması Azərbaycan dövlətini sabotaj eləməkdir. Bunu İlham Əliyev edir şəxsən. Onun nüfuzunu qaldırırdı ki, Putin bir dənə onu əlindən çıxar. Azərbaycan ikisi də yenə də milli qüvvələrin əlinə. Yəni, 44 günlük müharibədə mən hesab eləmirəm ki, artıq mən o fikirdə deyiləm ki, İlham Əliyev ki, bunu milli dövlət namını eləyibdi. Bu qətiyyən, o da bir oyun oldu. Arada qırılan erməni və Azərbaycan bağları oldu. Bizim qazilərimiz oldu. Bu bir beynəlxalq oyundu, Rusun oyunudur bu. Bu oyunda iştirak eləyir İlham Əliyev. Gec və yet, Allah eləsin, mən səhv olum. İkinci, üçüncü bir məsələ, İlham Əliyevoğlu ilə bağlı. Mən qətiyyən hesab eləmirəm ki, İlham Əliyevoğlu həbsindən İlham Əliyevin xəbəri olmuyor. Qətiyyən belə şey yoxdur. Xəbər olub.
Hətta xəbər olmaya bilə tut həbs olunduğu gün 28 yanvarda. Kişi bir aha diyanmadan bütün hamı danışır, radiofilm hər gün danışır ondan. Bu şeydən onun xəbər olması mümkündür. Xəbərin olmaması daha pisdir. Demən adam əyyaşdır, yerində deyil. Adam qovulmalıdır, adam prezident deyil. Necə anasın? Bu ölkədə İlham Maslanoğlunun həbsi sıradan bir həbs deyil. İlham Aslanoğlu'nun həbsi Əlaliyevin həbsindən 1000 dəfə dəhşətlidir. 1000 dəfə, niyə? Çünki İlham Aslanoğlu tər-tər kimi bir cinayətin üstünü açıbdır. Böyük bir prokurorluğun əvəzindən iş yaparıb bir il. 500-dən çox adam dindirib. Belə bir adamın başından tükəs yolunda İlham Əliyev bilməli idi. İlham Əliyev onun təhlükəsizliyini əvvəlcədən tapşırmaları təmin edin, ehtiyatlı olun. Adama bir də bir şey olur, bizə lazım, bir iş deyil, bizim, bizə iş deyil, dövlətə iş deyil. Amma tutdular, baxın, vezinə də olmadı. Nəinki vezinə olmadı. Martın 1-də əksinə hələ buraxmaq vəzini saxladılar, ikisini saxladılar. Hörmətli cənab mayor, sizin dediyiniz o halda qəbul edərdim ki, güya bunun buraxılması prezidentin iradəsidir, nə bilim, o belə bildi. Həmin gün, onu buraxan günün sabahısı, iş günü, onu tutan hakimdə, məhkəmənin sədrində, Yevlağın, onu da saxlayan Şəkər Bələcə məhkəməsinin sədrində və onu düzüb qoşan artıq subut var ortalıqda. Xüsusi tamıcı yazıb rəsmi verir məhkəməyə. Kim yardım əməmini inədir və bunu İlyan Hamız hərbi prokurorluqdur. Hərbi prokurorluq kökündən ləğil yərdi. Çıxardı xalqa deyərdi ki, acəmaat, bağışdı mənim başım qalışıb beynəlxalq siyasətə. Sən demə, burada mənim arxamda belə alçaq işlər var. Bunu deyilir Xan Nərvəliyevdir. Tətəri türətdiyi bəs deyil bu yaramazın. Hələ bunu deyilib İlham Aslanoğluna qar. Onu da mən istəyirdim, inanardım. Amma bunun buraxılması da bir oyundur İlham Aslanoğlunun. Buraxılması daha böyük qanun pozuntusu bu qaydada, bu formada. Bu məhkəməni ələ salmaqdır, alçatmaqdır hakimləri. Adamlar da onsuzdur, amma bu bir prezidentə, bir dövlətə yaraşan hərəkət deyil.